Növbəti ildə neçə devalvasiyanı proqnozlaşdırmaq olar? Və devalvasiya yəni olacaqmı? Olacaqsa neçə faizli olacaq? Əhali çünki narahatdır. Fikirləşirlər ki, növbəti ildə manat bir neçə dəfə dəyərdən düşə bilər. Hətta 1 dollar 3-5 manat civarında ola bilər. Bəzi ekspertlər də bu fikirləri təsdiqləyirlər. Mən ümumiyyətlə əhaliyə müraciət edərkən demək istəyərdim ki, ümidli olmasınlar, banklardan da ki, aman gözləməsinlər. Yəni, vəziyyət böyük ehtimalla daha da pisləşəcək. Yəni, yəqin ki, dollar daha da bahalaşacaq. Yəqin ki, qiymətlər çox sürətli artacaq. Yəqin ki, banklar kreditlərin verilməsində çox qəddarlaşacaq. Yəni, bu proseslər gedəcək. Bu da onunla bağlıdır ki, biz görürük ki, dünya bazarında neftin qiymətinin artma ehtimalı yoxdur. Əksinə azalma ehtimalları çoxdur. Azərbaycanın neft hasilatının da artma ehtimalı ümumiyyətlə yoxdur. Azala-azala yəni ki, gedir. Və bu şəraitdə əlbəttə ki, bizim xarici valyuta gəlirlərimiz azalırsa, deməli, milli valyutanın da dəyərsizləşməsi prosesi böyük ehtimalla davam edəcək.